Rusiya ilə Ermənistan arasında hərbi sahədə təmaslar və dialoqlarda intensivlik nəzərə çarpacaq qədər artıb. Moskvada Rusiya və Ermənistanın müdafiə nazirliklərinin rəhbərlərinin görüşü fonunda bunun bir daha şahidi oluruq. Görüşdə hərbi əməkdaşlıq məsələləri ilə yanaşı bu sahədə İrəvanın qarşısında duran vəzifələr müzakirəsi, eləcə də erməni general-mayora Sergey Şoygu tərəfindən tapşırıqlar verilməsi istisna olunmur. Qeyd etmək lazımdır ki, iyulun 27-sində Arşak Karapetyan müdafiə nazirinin birinci müavini statusunda da Moskvaya səfər etmişdi. Hazırki status isə müdafiə naziri qismində həyata keçirildiyi üçün bu keyfiyyətcə yeni müstəvidə olan Rusiya-Ermənistan münasibətlərinin həyata keçirilməsi üçün ilkin bazis rolunu oynayır. Və Rusiya tərəfi ilə Ermənistan tərəfi arasında hərbi müstəvidə sıx-sıx təmaslar qurulur və bu sahədə intensivlik müşahidə olunur. Ermənistan tərəfi 30 ilə yaxın müddət ərzində Azərbaycan torpaqlarını işğal etmiş bir tərəfdir və bu dövlətin müdafiə qabiliyyətinin və döyüş hazırlığının artırılması, islahatların keçirilməsi, təlimlərin geniş miqyaslı xarakter alması regionda gərginliyin artırılmasına və Ermənistanın destruktiv hərəkətlərinə gətirib çıxarda bilər. Digər tərəfdən son günlər sərhəddəki gərginlikdən də aydın olur ki, rəsmi İrəvan özünü nə qədər cəsarətli göstərməyə çalışsa da, əslində olduqca narahatdır. İlk növbədə ona görə ki, Azərbaycan əskəri növbəti dəfə hərəkətə keçər və məhz Rusiya hərbiçilərinin müşayiəti altında dəmir yumruq növbəti dəfə öz sözünü deyir. İstisna deyil ki, Rusiyaya səfər də təhlükəsizliyin təminatı ilə əlaqədardır. Ermənistan tərəfi uzun müddətdir ki, həm Rusiya tərəfini, eyni zamanda kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını siyasi şantaj etməklə regiona ATƏT-in Minsk qrupunun həmsədrlik institutunun eyni zamanda iki tərəfli münasibətlər zəminində Fransanın hərbiçilərin cəlb olunacağı ilə bağlı açıqlamalar verir və bu siyasi şantaj görünür ki, artıq Rusiya tərəfinə təsir göstərib və Rusiya Ermənistanın kaprizlərinə uyaraq burada Ermənistanın silahlı qüvvələrinin islahatlarının həyata keçirilməsində müsbət cavab verib. Nəticə etibarilə qapalı şəkildə gerçəkləşən Şoygu-Karapetyan görüşü ilə bağlı təfərrüatlar tam məlum olmasa da, görüşdən gözləntilər aydındır.